İstanbul şəhəri Rusiya-Ukrayna toqquşması zonasında yaralılar üçün açılması nəzərdə tutulan humanitar dəhlizin mərkəzinə çevrilə bilər. Bunu Türkiyənin baş ambudsmanı Şərif Malkoç deyib. Onun sözlərinə görə yaralıların sayı konkret olaraq açıqlanmayıb. İstanbulda dəhliz açılacaq, amma bunun hava, quru yaxud dəniz yolu ilə olacağı hələ ki məlum deyil. Xatırladım ki, yanvarın 11-i və 12-sində Ankarada keçirilən ambudsmanların beynəlxalq konfransı çərçivəsində Rusiyanın insan hüquqları üzrə müvəkkili Tatyana Maskalkova və Ukrayna ailə radiasının insan hüquqları üzrə müvəkkili Dmitri Lubinetsin iştiraki ilə üçtərəfli görüş olub. Ukrayna özüs Rusiya 200 yaralı hərbiçin siyahısını təqdim eləyib. Ankarada nümayəndələr arasında aparılan danışıqlar zamanı faktiki olaraq hazırlıq işlərinə başlanılıb. Bu humanitar dəhlizlərlə bağlı təşəbbüsün həyata keçirilməsinə gətirib çıxara bilər deyə o bildirib. Malkoç həmçinin Rusiya və Ukrayna tərəfinə ən qısa zamanda prosesin icrasına başlamağa çağırib.